əvvəllərdən bəri tarif olduğu hesab edilən çörək bolluq və bərəkət rəmzi sayılır. Təbii ki, hər regionun özünə məxsus çörək növləri var və bu çörək növləri dadı ilə də bir-birlərindən fərqlənir. Bugün sizə Bakı, Gəncə, Naxçıvan, Şamaxı və digər bölgələrimizdə məşhur olmuş səngək çörəyi barədə məlumat verəcək. Səngək çörəyi xırda daşlardan hazırlanan məxsusi təndirlərdə ərsiyə gəlir. Bu çörəyin əsas üstünlüyü 3-4 gün ərzində təzə qalması və rahat həzm olunmasıdır. Bu səbəbdən də mədə bağırsaq xəstəliyindən əziyyət çəkən insanlara səngək çörəyi məsləhət görülür. Səngək çörəyi Gəncədə 100 illərdən bəri bişmiş bir çörəkdir. Bunu yerli gəncələr hamı hər kəs bilir. Bu çörəyi biz burada təzədən bərpa elədik. Bu çörəyin iyisi o qədər yayıldı Gəncə və Gəncə basarımıza. Samuqdan, Şəmkirdən, Tozdan, Goranboydan, Göygöl rayonundan, ətrafdan hər kəs məhz bu səngək çörəyini almaq üçün, dadmaq üçün bu bazara gəlirlər. Fransız səyyahlarının Gəncəyə gəlişi zamanı 1900-cü ildə, 8-ci ildə çəkilmiş şəkillərdir bu şəkillər. Bu şəkilləri də gördüyümüz kimi Gəncədə bişən Gəncə çörəkçilərinin bişirdiyi səngəklərdir. Necə hazırlanır, necə ərsiyə gəlir? Bəli, səngək çörəyinin hazırlanma qaydası digər çörəklərin hazırlanma qaydasından biraz fərqlidir. Belə ki, səngək çörəyi rəfətədə hazırlanır. Bu gördüyümüz bəli, rəfətədə hazırlanır. Aha. Nə vurulur rəfətəyə? Rəfətəyə qoyduqdan sonra digər çörəklərdə olduğu kimi səngək çörəyinə yumurta vurulmur. Aha, yumurtadan istifadə olunmur. Yumurtadan istifadə olunmur, ancaq su vururuq. Aha. Bu qaz lələyidir. Qaz lələyindən də üzərində işləmələr aparırıq. Yəni bu rəfətə ilə istifadə olunması, hazırlanması, qaz lələyi ilə istifadə olunması hamısı qədim adət. Qədim adət nələrdir? Əsri dadı tamı qədim dad tamdır. Ata babalarımızın yediyi çörəkdəndir. Allah elimizi, xalqımızı bəli çörəkdən imtihanı çəkməsin, çörəksiz eləməsin. Belə bir deyim var, çörək ver, çörəksiz üstündə bir dənə artıq. Bunu da mən sevirəm.